Serbiyanın paytaxtı Belqradda Sava çayı yaşıl rəngə boyanıb. Buna uzun sürən istilik və minimal yağıntı nəticəsində suyun səthində qalın yosun təbəqəsinin əmələ gəlməsi səbəb olub. Yaranan mənzərə isə futbol meydançasını xatırladır desək, yanılmarıq. Hazırda meydana gələn mənzərə iqlim dəyişikliyi ilə əlaqəlidir. Birincisi, bir neçə ay ərzində çox az miqdarda yağıntı oldu. İkincisi, suyun temperaturu çox yüksəkdir. Suda oksigenin miqdarı temperaturun artması ilə düz mütənasib olaraq azalır. Bütün bu şərtlər bütövlükdə suda yaşayan canlılar və xüsusən də bitkilər üçün zərərlidir. Ekspertlər iqlim dəyişikliyinin şəhərdəki yaşıllıqların ölümünə səbəb ola biləcək daha geniş təsirləri barədə xəbərdarlıq edirlər. Şəhərdə yağışla qidalanan bütün bitkilər quruyaraq məhv olur. Belə davam edərsə, bizi geniş miqyaslı meşə qırılması gözləyir. Nəbatət bağındakı ağaclar belə quraqlıqdan artıq çatlayıb. Bu mənzərə ilə ilk dəfədir rastlaşırıq. Rıbalov nəşrinin redaktorunun sözlərinə görə, bu yay ölkəsində isti dalğası rekord müddət davam edib. Bu il yosunların çoxalması xüsusilə nəzərə çarpır. Bu isə yay ərzində isti günlərin çox olması ilə əlaqədardır. Sentyabrın əvvəlinə qədər 40-dan çox belə günümüz olub. Elə hazırda da istilik davam edir. Vladimir Stakit çaydakı vəziyyətin pisləşməsinin daha bir səbəbini də açıqlayıb. Onun sözlərinə görə tullantı suları vəziyyəti daha da çətinləşdirir. Çünki tullantı sularının tərkibindəki qida maddələri yosunların sürətlə çoxalmasına səbəb olur.